Bugünkü dərsimiz bizim evdə olan, istifadə etdiyimiz laptop və ya desktop kompüterlərimizin hansı model olduğunu, prosesorun gücünü, yükləmiş operativ yaddaşı, Windows'ın hansı olduğunu, neçə bitdi olduğunu, ümumi bütün məlumatları alacaqsınız. Hal-hazırki zamanda laptopların qiymətlərinin yetərincə aşağı düşdüyünə görə demək olar ki, desktopdan istifadə edən personal kompüterlərin istifadə edənlərin sayı çox aşağı düşüb. Və kompüter mağazinlərində belə laptop satmağa üstünlük verirlər. Bunun həm hazır Windows yüklənmiş olur, həm də belə deyək ki, detallarının yığılması üçün vaxt sərf olunmur. Gəlin belə hesab edəyin, hal-hazır ki, video çəkdiyimiz bu dərslik hazırladığımız laptopun hansı model olduğunu dəqiqləşdirək. Bunun üçün siz Start və ya Pusk hissəsini keçirsiniz. Control panel-ı keçirsiniz və burada System. Gördüyünüz kimi çıxıb məlumat System View Information about computer, change settings and hardware. Yəni, bütün kompüter haqqında ümumi informasiyanı ala bilərsiniz. Keçəyin həmin keçidə. Gördüyünüz kimi yazılıb. View basic information about your computer. Mənim ingilis dilində oxumağımın əhəmiyyəti ondan ibarətdir ki, hal-hazır ki, dünyada ingilis dilinin çox böyük üstünlüyə, avantaja malik olduğuna görə ingilis dilində anlatmağa çalışıram ki, biz tərəfdən hazırlanma vəsaitlərin əhəmiyyəti çox olsun. Windows Edition. Windows Edition bölməsində Windows-ın versiyası deməkdir Edition. Windows 7 Ultimate. Gördüyünüz kimi bizim kompüterdə Windows 7 Ultimate yüklənib. Ultimate Windows-ın versiyasını göstərir. Bundan başqa Home Edition, Enterprise, Professional və s. Bizimki Ultimate olduğuna görə Professional-dan bir pillə yuxarı olmağını göstərir. Service Pack 1. Service Pack 1 adından göründüyü kimi bu yeniləmə. Yeni Windows, standart Windows-ın üstünə yazılmış yeniləmədir. Yəni, standart Windows yazılır, ondan sonra üstünə əlavələr. Service Pack 1, 2, 3 və s. System. System bölməsində Manufacturer Dell. Yəni, o onu göstərir ki, bizim laptopun modeli, istehsalçısı şirkət Dell-dir. Prosesor. Gördüyünüz kimi prosesor Intel Core i7. i7-dan başqa i3, i5 olur. i7 olanın bir neçə pillə yuxarıda olduğundan bu kompüter, bu laptop güclü hesab olunur. CPU 2.2 GHz. Bu bizim kompüterin güclülüyünü göstərir. Prosesorun sürətini. Installed memory, RAM. Bu, bizim kompüterdə yüklənmiş operativ yaddaşın həcmini göstərir. 8 GB. System type 64 bitlik yüklədiyimin səbəbi onunla ibarətdir ki, 32 bitlik operativ sistemdə 4 GB-dan artıq operativ yaddaş istifadə olunmur. Yəni, sistem qəbul etmir. Ona görə 64 bitli operativ sistem yüklənib. Ondan sonra baxalım, computer name, domain, worker. Bu, sizin kompüteriniz hansı adla registrasiya olunub. Yəni, bu sizin istifadəçi adınızdır. Aşağıda Windows Activation. Windows Activation sizin hal-hazır ki, Windows-ınızın aktiv olub-olmadığını göstərir. Windows is activated. Bizim Windows-ımızın
aktivləşdirilmiş aktiv halda olduğunu göstərir. Bundan başqa, siz bu hissəyə necə keçə bilərsiniz? Sadəcə desktopda kompüterin üstünə gələrək sağla tıklayırsınız. Properties seçirsiniz. Gördüyünüz kimi eyni ekran gəldi. Sizə bir fərqli bir şey, fərqli bir üsulu öyrədəcəm. Bu start hissəsindən gəlirsiniz. Yazırsınız burada DX DR və enter. Bu DX DirectX diagnostic tool. Bu DirectX diagnostik alətlərin aynasını, pəncərəsini açır. Burada biz dediyimizin demək olar ki, hamısı görünür, amma bəzi əlavələrlə. System information hissəsində siz current date type, sizin kompüterdə ayarlanmış ayın tarixini, həftənin neçənci günü olduğunu və vaxtı göstərir. Computer name oradakı kimi eynidir. Operating system Windows 7 Ultimate 64 bitdi. Hətta burada build deyilən, yəni axırıncı tam hansı versiya olduğunu göstərir. Language English. Original setting məndə English idi. İngiltərə. System manufacturer Dell Incorporated. System model. Bəli, bu bizim laptopumuzun tam modelidir. Dell Inspiron N5110. Bu BIOS da çox elə maraqlıdır. Prosesor. Gördüyünüz kimi, digər aynada olan kimi pəncərə A7 eynisi yazılır. 2.2 GHz və 8 CPU. 8 CPU, 8 fiziki prosesorun olduğunu göstərir. Hər prosesin bir neçə nüvəsi ola bilər. Və memory də burada megabaytla göstərdiyinə görə 8 GB-dır. Beləliklə, siz istədiyiniz laptopun və ya hansısa digər kompüterin yaddaşının və ya prosesorunu və s. laptopsa da modelini öyrənmək öyrəndiniz. Bugünə bu qədər.